hal-hazırda paytaxtın Badamtat qəsəbəsindəyik və Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Birliyi tərəfindən mövsüme uyğun olaraq ağac əkmə aksiyasına başlanılıb. Onu da nəzərə çatdırım ki, bu proses paytaxtın digər ərazilərində də həyata keçirilir. Bakı şəhərinin müxtəlif ərazilərində mövsüm ağac əkilməsi və yaşıllaşdırma işləri davam edir. Görülən işlər paytaxt ərazisində yaşıllıq sahələrinin artırılması məqsədi ilə birlik tərəfindən hazırlanmış şəhərin yeni yaşıllıq planı əsasında aparılır. Bakı şəhərinin torpaq iqlim şəraitinə uyğun olaraq əsasən meşə massivlər, meşə parklar iynə yarpaqlı ağaçlardan əkilir. Növlə cinslərdən ibarət ağaçlar əkilir. Bizim bütün sahələr əkdiyimiz ərazilərin hamısında yəni ağaçlara qulluq edən briqadalarımız var, mütəmadi olaraq nəzarət olunur. Suvarılması, becərilməsi həyata keçirilir. Bu proses ümumiyyətlə Bakı şəhərində belədir ki, əgər qışda soyuqlar olmasa, donuşluq olmasa, yaza qədər bu proses davam edəcək, əkin mövsümü davam edəcəkdir. Mövsüm ərzində Bakı şəhərində 20 mindən artıq ağacın əkilməsi nəzərdə tutulub. Təcrübəli landşaft mütəxəssislər tərəfindən hazırlanmış bu xüsusi planın həyata keçirilməsi Bakı şəhərində yaşıllıq sahəsində yeni rənglərin yaranmasına səbəb olacaq. Paytaxtın yaşıllıq səviyyəsinin keyfiyyətcə daha yüksək səviyyəyə çatdırılması məqsədi ilə həyata keçirilən bu tədbirlər paytaxtın estetik görünüşünün yaxşılaşdırılmasına və keyfiyyətcə yeni səviyyəyə çıxmasına imkan verəcək.